Müzakirələrimizi İran İslam Respublikası Xarici İşlər Nazirinin iki tərəfli və regional məsələlər üzrə müavini Seyid Səcadovla davam etdirmək çox xoş idi. Pravda az xəbər verir ki, bunu Azərbaycan Prezidentinin köməkçisi Hikmət Hacıyev şəxsi Twitter səhifəsində bildirib. Ölkələrimiz arasında yaxşı qonşuluq əlaqələrini bir daha təsdiqlədik, həmçinin akademik və tədqiqat sahədə əməkdaşlığın əhəmiyyətini vurguladıq deyə Hacıyev qeyd edib. Xatırladaq ki, ötən gün Azərbaycan Xarici İşlər Naziri də İranın Xarici İşlər Naziri ilə görüş keçirib.